Demin maddə 22.022'de 7. suala baxaq. 7. suala bizden ekvivalent soruşur. Ekvivalent soruşur. Cümlemiz tam olarak belədir ki, Dehi Üçnaz kontraktı imzalatdırdı. Neden sonra partiler razılığa gelenden sonra, partiler yani tərəflər razılığa gelenden sonra Üçnaz kontraktı neyinədi? İmzalatdırdı. İmzalatdırdı. Şimdi had something verbüsü nədir? İcbar növün quruluşudur həmsinin. İmzalatdırdı. Baxın, birinci hansı hərəkət olub? Tərəflər razılığa gəliblər. Razılığa gələndən sonra da nə olub? Kontrakt imzalanıb. Demə birinci razılığa olub, sonra da kontrakt imzalanıb. A variantına baxırsan ki, deyir ki, hüquqşünas imzaladı kontrakt. Birincisi, kontraktı imzalayan hüquqşünas deyildi. Hüquqşünas kontraktı imzaladı. Hüquqşünas kontraktı imzaladı və tərəflər razılığa gəldilər. Xeyr, yanlışdır. Birinci tərəflər razılığa gələndən sonra kontrakt imzalanır. Yanlışdır. İkincidən, ola bilər mi? Olar. Deyir ki, tərəflər razılığa gələndən sonra kontrakt imzalanıb. Ha, düzgündən, tərəflər birinci razılığa gələndən sonra kontrakt nə olub? İmzalanır. İkinci ödəyir mi? Ödəyir. Üçüncü yenə yanlış. Deyir ki, hüquqşünas kontraktı imzaladı və sonra partilər razılığa gəldi. Yanlışdır. Birinci razılığa gəlib, sonra kontrakt imzalanıb. Yanlışdır. Dördüncü ödəyir mi? Ödəyir. Deyir ki, partilər razılığa gəldilər. Partilər ya da tərəflər razılığa gəldilər. Nədən öncə hüquqşünas sənədi imzalatdırmadan öncə? Aha, imzalatdırmadan öncə razılığa gəldilər. Bəli, birinci razılığa gəlib, sonra da sənəd imzalanır. Yenə ödəyir mi? Ödəyir. 1-2-1-2 ödəyir mi? Ödəyir. Sonra 5-ci amma ödəməyəcək ki, çünki partilər razılığa gəlmədən öncə hüquqşünas sənədi imzalanmışdır. Partilər razılığa gəlmədən öncə hüquqşünas sənədi imzalamışdı. Yanlışdır. Birinci razılığa gəlirlər, sonra sənədi imzalamışdı. Sonra 8-də də baxaq. 8-ci sualda belə bir şey deyim, qayda olar. Yəni bunu bilməyiniz məcburidir, zəruridir. Ya da sən məsələn belə bir cümlə yazırım. He told that. He told that. Məsələn, he was late. Bir de deyirəm ki, he told me that he was late. Bir de deyirəm ki, I was told that he was late. Bu cümlələrdən birinci cümlə var. Abi. Birinci cümlə səhvdir. Yəni, birinci cümlə nədir? Səhvdir. Çünki o dedi ki, o gecikib yanlışdır. Yadda sən ingilisində tail-dən sonra zət bağlayısı işlənməz. İngilizcə tail-dən sonra tail-z olmaz. Tail-z deyə birləşməyə nədir? Yoxdur. Yaxşı. Tail-dən sonra nə işlənməz? Z bağlayıcısı nədir? İşlənməz. Bax bunu unutmayın. Unutmayın. Sonra amma tail-z deyə bilərsən, deyə bilərsən. Məsələn, o mənə dedi ki, o gecikəcək. İkinci ifadə düppədüzdür. Bir də bunu mənfi növə çevirə bilərsən, çevirə bilərsən. O mənə dedi. Mənə deyildi necə olar? I was told, mənə deyildi, by him, onun tərəfindən. Prosta, burada by him'i yazmaya da bilərik, düzümü? Silirəm bunu. I was told, mənə deyildi ki, o gecikəcək. Problem yoxdur, doğrudur. Amma tail-dən sonra məlum növdə birbaşa zət yaza bilərsiniz mi? Yaza bilməzsiniz. Bax, bu variant nədir? Yanlışlama. Tail-mi zət deyə bilərsiniz mi? Deyərsiniz. Yaxşı, indi bax, belə deyək də. Yaxşı, indi bunu tətbiq edək gəl testdə. Bunu tətbiq edəsək, görün hansı variantlar yanlışdır. Bax, birinci olsun, baxın, görün hansı variantlar yanlış olur. Bax, B yanlış olur mu? Olur, B getdi. Sonra C yanlış olar mı? Olar, C də getdi. Sonra Y yanlışdır mı? Bəli, Y də yanlışdır. Y də getdi. Aha. Sonra, indi gəl bu variantları siləyik bunları. Bir dəqiqə, qələm işləmir deyəcəyiz. Hə, burada told z deyəmərəm, B getdi. Has told z deyəmərəm, C də getdi. Told z deyəmərəm, Y də getdi. Məlum növdə tail-dən sonra z işlətməyəcəm. Bu variantları sildim. İndi gəldiyim nə variantı? O üçün burada nə işləyəcək? He was told olacaq. Yəni, başçıya deyildi ki,
İndi gəlim ikinci tərəfə baxıram ki, onun sifarişi dünən günortaya dək icra edilmişdi ya da əmri icra edilmişdi. Burada da nəyə baxmaq lazımdır? Baya baxmaq lazımdır. Ya da sadəcə bay olan yerdə, bay olan yerdə. Ya keçmiş bitmiş, ya da nə işlənməli? Gələcək bitmiş son işlənməli. Ya keçmiş bitmiş, ya da nə işlənməli? Gələcək bitmiş son işlənməli. Bu da konkret qaydadır. Yəni bunu da bilməmək ayıbdır. Yəni baxın, bayın qaydası da zamanlar dərsində keçmişdi. Baxın. Bay olanda nə olur? Ya past perfect, ya da future perfect işlənir. Burada da baxsan ki, onda A variantı bu perfect deyil, bitmiş zaman deyil, bunu sildim. Doğru cavab nə qalacaq burada? B variantı, had been performed. Deyir ki, başçıya deyildi ki, dünən günortaya dək onun sifarişi ya da əmri icra edilmişdi. Əmri icra edilmişdi. Doğru cavab D variantı. Hə, Y variantı yazmışdım. Y olmaz. Y də əmir icra etməz, icra edilər. Məçin növdə olar orada. Həm də tol zət olmaz. Keldən sonra zət işlənməz birbaşa. Məçin növdə işlənə bilər, məlum da işlənməz. O yapmışdır. Növbəti suala baxaq. 10-cu sual. 10-cu sual. 10-cu sualda burada deyir ki, otaq doluydu, mənzil doluydu. Siqaret ilə ya da siqaret olmasa tüstü olsun. Mənzil doluydu tüstü ilə. Biz smoke. Yağın söndürənlər görə bilmir də heç ilə nəyin içində, tüstünün içində burada da olacaq? In the smoke olacaq. Mənzil tüstü ilə doluydu və yağın söndürənlər nəsə görə bilmirdilər nəyin içində? Tüstünün içində. Burada da cavab olacaq nə? S variant. Tüstünün arasında zat deməzsə, tüstünün arasında elə bir şey olmaz. Tüstü evin tam içində dolur, yəni arası olmaz orada. Tüstünün içində deyərsən. 9 da var. 9 da burada inkarla bağlı bir şeydi ki, yazıda yerisə biz belə bir şey demişdik ki, əgər müqtadəmiz or, nice or, nice or, nice or, not only but olsa ifadə olunursa, xəbər nə ilə uzlaşırdı? Yanındakı tərəflə uzlaşırdı. Burada yanındakı tərəf də hansıdır? His classmates-dir. Onun sinif yoldaşlarıdır ki, onun sinif yoldaşları da baxsan ki, nədir? Cəmdir. Və cəm olduğu üçün xəbər də nədə işlənməlidir? Cəmdə işlənməlidir. O zaman birinci variant ödülmü? Ödül. Birində sıxıntı nədə yoxdur. Deyir ki, nə David, nə David, nə də onun sinif yoldaşları qorxmurdular imtihanını, çünki yaxşı hazırlaşmışlar. Demək ki, or, no or, eyes or, nice or, not on the bat olsa, mən ifadə olmuş müftadəm varsa, uzlaşma xəbərin yanındakı tərəflə nədə aparılır, aparılır. Və gəldim ikinci variantı baxa. İkinci variant yanlışdır. Çünki niyə? İki dənə inkar var. Yəni görmək olar orada. İkinci variant yanlışdır. Cannot burada nədir? İnkardır. Nice and orada burada nədir? İnkardır. İki inkar nədir? Ola bilməz. Bu getdi. İndi üçüncü variantə gəldikdə isə. Üçüncü variant doğrudur. Üstə deyir ki, nice and orada burada. Nice and or. Nice and or. Deyir ki, onlar onların deyir, təhsilə getmək üçün nə pulları, nə də vaxtları yox idi. Və Nayza Didişi elə onun da. Onların da yox idi. Elə onun da Nayza Didişi. Aha. Doğrudur mu? Doğrudur. Yes, bəs burada iki inkar işlənmir. Yox, iki inkar işlənmir. Yəni, iki dənə fərqli cümlə var. Yəni, iki inkar söhbəti yoxdur burada. Əndə qədər ayrı bir cümlədir. Əndən sonra da qısa bir cümlə işlənir ki, onların nə pulu, nə də vaxtları yox idi getmək üçün. Nayza Didişi elə onun da yoxdur. Ümumiyyətlə, Nayza Duay hansı cümlənin cavabıdır? Nayza Duayının hansı cümlənin cavabıdır? Təsdiq cümlənin cavabıdır. Əstəfri, inkar cümlənin cavabıdır. Burada da Nayza Didişi hansı cümlənin cavabıdır? Bəli, qarşıdakı inkar cümlənin cavabıdır ki, deyir ki, onların nə pulu, nə də vaxtları yox idi. Nayza və Nayza Didişi elə onun da yox idi. Yəni, burada ən nə işi yarayıb? Ən sadəcə iki dənə cümləni bir-birinə bağlayıb. Yaxşı mı? İnkardan sonra ən o hal da olmaz ki, nadir, o hal da olmaz ki, həmciz üzv olsa, həmciz üzv olsa. Yəni, inkardan sonra həmziz üzvlər arasında əndi işlənməz. Amma ən belənci götürüb iki cümləni bir-birinə bağlaya bilər. Orada sıxıntı yoxdur, yaxşı mı? Ən iki cümləni bir-birinə bağlaya bilər. Orada problem nədir? Yoxdur. Və gəldik növbəti suala baxaq. Dördüncüyə baxsa, dördüncü deyəm ki, if anybody doesn't know yazıb ki. Normalda biz belə bir şey demişik ki, inkar cümləyə eni ilə başlaya bilmərik. İnkar cümləyə eni ilə başlaya bilmərik. Amma if varsa başlaya bilərik.
İnkar cümle eni ilə başlamarıq. Lakin if varsa başlaya bilərik. O zaman 4-də sıxıntı yoxdur. Bir gəldik 5-ci cümləyə baxsaq. Deyir ki, my family has never been to London. Deyir ki, mənim ailəm heç vaxt Londonda olmayıb. Cümlə nədir? İnkardır. Və son hansı cümlənin cavabıdır? Təsdiq cümlənin cavabıdır. Mənim ailəm olmayıb. Elə onun ailəsi olub deməzsən, elə onun ailəsi də olmayıb deyərsən. Elə onun ailəsi də olmayıb deyərsən. Ona görə də son nəvəzində nə işlədərdir burada? Nice işlədərdir ki, Nice has her family deyərsən. Deyirsə, mənim ailəm heç vaxt Londonda olmayıb. Nice has her family, elə onun ailəsi də olmayıb. Yaxşı mı? O şimdi cavab burada hansıdır? 4-dür, 3-dür, bir də nədir? 1, 1, 3, 4. Gəl. Tamam. Növbəti suala baxaq. On beş ya size. 15'e kadar var idi sual. Tamam, 15'e bakalım. 15'li tərcümə deyir ki, ətraf mühit problemi çirklənməsi narahat edici məsələdir. How can we help the Earth? Biz yer planetinə necə kömək edə bilərik? Ətraf mühit çirklənməsi narahat edici məsələdir. Biz yer kürəsinə necə kömək edə bilərik? Bir de deyir ki, we should increase the level of waste. Biz waste tullantı deməkdir. Yadlısa, waste fail olarak israf etmək deməkdir. İsim olarak tullantı deməkdir. Biz tullantıların səviyyəsini artırmalıyıq. Artırmalı yox, azaltmalıyıq olardı. Increase yox, orada decrease olardı. Şöyle. Increase yox, decrease olardı. Yaxşı mı? Bu yanlışdır. Sonra baxıram, ikinciyə baxıram ki, biz gərək nəqliyyat, vehicle nəqliyyat vasitəsi demək. Biz nəqliyyat vasitələrinin sayını gərək neyə azaldaq? Aha, məntiqlidir. Nəqliyyat vasitələrinin sayını azaldaq, məntiqlidir. Biz we should raise awareness among people. İnsanlar arasındakı anlaşmanı, insanlar arasındakı anlaşmanı, məlumatlılığı artıraq. Bu doğrudur. Dördüncü deyir ki, we should recycle and reuse things. Biz əşyaları yenidən istifadə etməli və recycle, emal etməli. Bu da doğrudur. Amma bu beşinci nədir? Yanlışdır ki, we should cut down trees. Biz ağacları gərək kəsək, ağacları kəsək artıq deməzsiniz. Yaxşı mı? Ağızları kəsək məntiqsizdir. Aydın deyəlikəm. Yaxşı, növbəti. Min xəsis deməkdir. Bəli, min xəsis deməkdir. 14-də də baxaq. Tamam, baxaq 14-də. 14-cü sualda writer isimdir, news da isimdir. İndi bir dənə bax gör, burada bu variantlardan hansından sonra isim gələ bilər. Birinci zərfinin suallarından sonra isim nədir? Gəlmir. Where-dir, how-dur, bunlardan sonra isim gəlməz. Sonra who-dan sonra isim gəlməz, who-dan sonra isim gələrdi. What news, which news deyə bilərsən və deyə bilərsən, burada sıxıntı yoxdur. Və qaldı indi birinci cümləyə də baxsaq, birinci cümlədə of var. What of belə bir rəşmə yoxdur, amma which of deyə bilərsiniz mi? Deyə bilərsiniz. Yəni, what of olmaz, amma nə ola bilər? Which of nədir? Ola bilər mi? Ola bilər. Doğru zamanda nə qalır? Which of qalır ki? Which of hansı deməkdir? Which of these ladies deyib qadınlardan hansı sizə tanışdı? İkincidə deyir ki, which writer hansı yazıcı? Üçüncü deyir ki, which news hansı xəbər deyir ki, vacibdir onlar üçün. Doğru cavab nə? Y variantı. Yaxşı, növbəti başqa sual baxaq. Sonra 14, 23 var ha? 23. Tamam, 23'e kadar var. Yoksa ona bakaq. Tamam. 22 de var. Tamam, 22'ye bakaq. Bu da 2 önce. 22. Tamam, 22. 22'de burada bizim ismimiz ne diyeyim? O piece nədir? Parça deməkdir. Məsələn, episof nədir? Bir parça. Two pieces nədir? Məsələn, iki parça deməkdir. Necə isimdir piece? Sayılan isimdir. Piece necə isimdir? Sayılan isimdir.
Birincisi S'den sonra uşaqlar ne işlenmez? İsim işlenmez bu ciddi. Az S nedir? Başkaları, diğerleri demeydi. Bundan da sonra ne işlenmez? İsim işlenmez. Bu FU pieces yok, ne olardı? FU pieces olardı. FU ne olardı? Pieces olardı. FU'dan sonra cemsim genelde gitti. Ne varyantı kalır? En az kalır. En az piece. Ya da z az piece olur. Yani tortun başka bir parçası ya da daha bir parçası. Cevap olsa 2 ve 4. S'den sonra isim gelmez. Sonra az S'den sonra ümmet isim gelmez. FU'dan sonra da cemsi olardı. FU pieces olardı. Bunlar ne de yanlıştı. Sonra niçin 23 var diye sana. 23. 23'te de ki hansı cümleler metnunu çevrilebilir deyir. Çevrilebilir deyir. Birincisi bize hansı cümleler metnunu çevirebilir? Tamamlığı varsa eğer həmin cümleler ne de metnunu ne de çevirebilir işte, doğru mu? Tamamlığı varsa. Şimdi birinci cümleye bakırsınız ki tek olmaz. Bəli, elə de. Bəhtir, az edən sonra sayılabilen tek isim işlenmez bu yanlışlıkla. Sonra burada indi baxıram ki 23. sualda deyim ki hansı cümleler məhsulları çevrilə bizim için tamamlıq lazım ki tamamlıq olsun ki çevrilə bilək. Z burada müftadəmdir. Virtual price təcrübləndirilir xəbərimdir. Çünkü bütün bunlar müftadəmdir. Baş verdi nəyimdir? Baş verdi xəbərimdir. Gözlənilməz baş verdi. Bu da zəhvliyimdir. Bu cümlənin tamamlığı var mı? Yoxdur. Neyse. Ve bu cümleyi məhsul ve çevirebilirim mi? Çevirebilmeyeceğim. Bu variant nedir ki? Deyim. İkinci cümleye geldik. Deyiz. İkinci cümlede deyirəm ki onlar dəvət ettiler bütün dostlarını. Onlar bütün dostlarını dəvət ettiler. Dostlar dəvət olundu onlar tərəfdən deyə bilərəm mi? Deyərəm. Sıxıntı yoxdur burada. İkincini çevirebildim. Gəldim üçüncüye baksam. Deforestation deyim. Meşəsizləşdirmə. Yəni meşələri qırma. Leads to aparır, aparır. Yani ya da getirip çıxardır. Hara getirip çıxardır? Bir çox ətraf mühit problemlerine getirip çıxardır. Bunu məhsulunu çevirə bilməyəcək. Burada yani bir çox ətraf mühit problemleri zərfli mahiyyətində işlənir burada. Mesela adi bir şey deyim de, tutaş deyirsiniz ki, this way, bu yol leads to aparır. Tutaşı Bakı, Bakı aparır. Mesela bu yol Bakı aparır cümləsində bu cümlenin məhsulunu çevirə bilərsiniz. Hara aparır, Bakı aparır. Sual verin. Hara aparır, Bakı aparır. Bu da Bakı ne kimi işlenir? Zəhvli kimi işlenir. Burada da bir çox ətraf mühit probleminə gətirib çıxardır. Bir çox ətraf mühit probleminə gətirib çıxardır. Hara gətirib çıxardır. Yəni bir çox ətraf mühit probleminə çıxardır. Burada məcazi mənada işlenir, ama zəhvli mahiyyətində işlenir. Qısaca desək, zəhvli mahiyyətində işlenir. Yəni bunu məhsulunu çevirə bilməzsiniz. Bu getdi. İndi 4 ile 5. variantlar kalır. 4 ve 5. variantlar. 5. variant olabilir mi? Olar. Heç kim araştırmadı məlumatı database'de. Məlumat araştırılmadı database'de deyə bilərəm mi? Deyərəm. Yani burada deyəcəm ki məlumat yazaq karşıya. Was search araştırılmadı for by nobody kimsə tərəfindən. Nobody kimsə tərəfindən. Ama ben bunu belə deyirəm. Xəbəri belə vermişim. The was search for yazmışam. Ama ben burada nobody hissəsi yoxdur. Nobody hissəsini anybody deyib inkarı xəbərə də verə bilərəm. Was search belə deyirəm. Deyim ki, məlumat araşdırılmadı kimsə tərəfindən database-də belə də yaza bilərik. Ama bilən bunu yazanda fikir verin. Biz məlumatı çeviririk də məhsulu və düzdür mü? Məlumat gəlir. Ama for'u silə bilərsiniz mi burada? Silə bilməzsiniz. Yani for hissəsi mütləq şəkildə nədir? Qalmalıdır. For hissəsi mütləq şəkildə neyləməlidir? Qalmalıdır. Yaxşı mı? Demək, option hələ ki biz 2 ilə 5-ci variantları məhsulu çevirə bilmişik mi? Çevirə bilmişik. Əla. Ama bu 4-cü variantı çevirə bilərik mi? Çevirə bilməyəcəyik. Çünkü ben istedim bilet sipariş vermeyi Londona önceden. Ben Londona önceden bilet sipariş vermeyi istedim. Bu cümleyi biraz da sadeleştirirsem. Yani özür dilerim çevirmeye cahit edin. Göreceğiz ki alınmır. Ben bilet sipariş vermeyi istedim. Ben bilet sipariş vermeyi istedim. Ben bilet sipariş vermeyi istedim. Cümlesini çevirilir Azerbaycan dilinde. Mən bilet sipariş vermək istəyirdim.
İstediğim sözünü de yazın ha, gör ne olası. Yani bilet isteyir de olmaz ki. Yani bilet isteyir de olmaz ki. Yani ben istedim bilet siparişi vermeyi ama bilet isteyir de olabilir mi? Olmaz. Yani bir de bakıram ki cümlenin tamamlığı var olsa bile, burada bilet olsa bile, məna baxımından məhsulunu da çevirə bilməyəcəyi bu ifadəni. Yaxşı mı? Məna baxımından dedi, yanlışdır. Ama farklı formada çevirmek mümkündür, mümkün. Lakin din bu sualı bu cümleni məhsulunu hüküm götürmeyeyim diye yalanla onu da demeyin bir mənası yoxdur. Yani demek bu strukturu nədir? Din məhsulunu nədir? Məhsulunu da nədir? İşlətmir. Mən bilet sipariş vermək istedim. Bilet istəyirdi deyə bilərəm mi? Deyən bilərəm. Yaxşı mı? Növbəti. Son. 16. 16 deyirsən. Ben kaydım 16'yı kayda sanırım. 16'ya S yazmıştım. S'de ne ki? Resimlere derinlik vermek için. Onlar rengi elde ettiler necə? Resimlere derinlik vermek için onlar rengi necə elde ettiler? İndi yaxşı deyəsən bu cümle var axı burada. Var ama o değil axı o cümle değil. Diye onlar istifadə edildi. Kölcəyə və rəngdən istifadə edirdilər. Rəsimlərə dərinlik vermək üçün. Yaxşı, rəsimlərə dərinlik vermək üçün kölcə və rəngdən istifadə edirdilər. Rəsimlərə dərinlik vermək üçün kölcə və rəngdən istifadə edirdilər. Ama rəngi necə alırdılar yazmayı baxın. Rəngdən istifadə edirdilər. Ama sen burada deyir ki, onlar rəngi necə əldə edirdilər? Rəngi necə əldə edirdilər? Rəsimlərə dərinlik vermək üçün. Yazmayıb ki, rəngi necə əldə edirdilər. Elə bir şey yoxdur. Ama bu D variantının cevabı var da burada. Mağarada deyin, neçə rəsim var idi? Mağarada neçə rəsim var idi? Burada yazıldı olsun. Burada olmadı. Bak deyir ki, əli burada, zera mordan. Hə. Deyir ki, burada mağarada 300-dən çox nə var idi? Rəsim var idi. Mağarada 300-dən çox nə var idi? Rəsim var idi. B-yə də baxardım. Bəli, elə düşünə bilərsən. B-yə baxım, tamam. B-yə baxdım da zaten. B-yə də elə şey o variant. Ayrıca bildim, tamamlığı tapmada çətinlik çəkirsən, sən yorulda bir, yəni tam olarak sənə nə lazımdır, ancaq tərcümə lazımdır, yəni başqa bir şey yoxdur. Yəni tamamlığı tapmanın bir yolu var, ancaq tərcümə eləmək. Başqa variant yoxdur, tərcümə eləmək lazımdır. Bir də cümləni oxuyub tərcümə eləmək lazımdır. Bir də ən azı düşüncə, feildən sonra, bax, feildən sonra gələn nə sayılır? Feildən sonra gələn ya da xəbərdən sonra gələn, birbaşa gələn nə sayılır? Tamamlıq sayılır. Ama zəhli de gelebilirdi iş orası. Ona göre de yine tercüme mütləq şərtdir. Yani tercümesiz onun variantı vallahi yoxdur. Yani variantı olsa deyə bilərəm. Neyi sualına cevap vermədə? Bəli, kimi neyi sualına cevap vermədə? Aha. 25'e baxaq. Beş. Yaxşı, 25-ci sual. 25-ci sualda burada yazır ki, mən xoşlanmıram filmləri. Mən filmləri xoşlanmıram. Hansının ki nəyi var? Pis sonluğu var. Mən xoşlanmıram filmləri. Hansının ki nə var? Pis sonluğu var. İkinciyə nə yorum gəlir burada? Deyir ki, o tərifləyəcək uşaqlarını da nəyə görə, hər şeyə görə tərifləyəcək? Hansı hər şeyə görə? Nail olduqları hər şeyə görə. Zətzəyi əçiyib. Nail oldukları her şeyi götürür. Bu olabilir mi onlar? Sonra üçüncüye geldik deyirsə burada deyir ki, o unutmayacak sözleri, hansı sözleri, hansı ki onu çok incidir, çok incidən sözleri neydi bilsək, unutmayacak. Aha, burada da ye olar. Qaldı iki tane variantımız qalır. Aynen S variantı qalır ki, qaldırsın. Bir de burada necə baxmaq lazımdır? Live yaşamaq deyil de. Nə film, nə hər şey, nə də söz yaşaması. İnsan deyil ki bunlar. Bunları silərsin. Bunlar yaşamazlar. Burada nə olar?
Demek yaşamak insan olar ya da heyvan olabilir. Bu da filmdi, sözdü, evresindi. Bunlar yaşaması. A varyantı hiçbirinde yokun cennet. Bu sildi. Sonra S varyantına basıp S varyantı burada iz yaz bakı. Haber teşteşten. Doğru mu? Haber teşteşten. Burada bakıyorum ki film nedir? Cemde işlemi. Sözlü cemde işlemi. Yani which is yok, which are olardı bu ciddi. Sonra everything'in haberi tek olabilir mi? Olabilir ama bunu oraya yazsam manası oluyor. O tarifleyecek şu anlarını her şeye göre kifayet kadar bahalı olan her şeye göre şu anlarını tarifleyecek. Yani kifayet kadar bahalı olan her şeye göre şu anlarını tarifleyecek. Mantıksız cümle. Diye yani bahalı olan şeye göre şu an niye teriflesin? Mantıksız cümle. Ama şimdi heresinde ne diye? Bir tanesi ne diye? Uygunlaştı. Yaxşı mı? Heresinde bir tanesi. Yaxşı. Növbəti. Başka var burada son. Burada sual yoksa sayısam bunu bağlayayım da. Var. Evet, bunu bağlayalım.